Hər vaxtınız xeyir gənclər. Mag ənənəsinə həmişə sadiqdir. Bir-birindən maraqlı və istedadlı gəncləri tanımağı və tanıtmağı nəzərdə tuturam. Əgər siz də bacarıqlıyam deyirsinizsə, deməli azı bir dəfə Magin studiyasında olmuşuz. Yox, əgər olmamışsınızsa, deməli tez sosial şəbəkələrdə bizə yazın ki, sizdən xəbərdar olaq və studiyamızda qonaq olasınız. Studiyamız demişkən, elə bugün də qonaqlı qaralıyıq. Onları tanıyacaqsınız, amma ilk olaraq süjetimizi izləyək. Salam maqlar! Teatr böyük məhəbbətdir deyirlər. Aktyorlarla ən səmimi məkan məhz teatrdır. Biz də bugün sizi bu böyük məhəbbətlə daha yaxından tanış etmək istəyirik. Məhz Şah Qacar tamaşası ilə. Azərbaycanda teatrın tarixi 1873-cü ildən başlayır. Həmin il Mirzə Fətəli Axundovun Lənkəran xanının vəziri əsərinin səhnələşdirilməsi ilə incisənətin bu sahəsinin təməli qoyuldu. 19-cu əsrin sonlarından indiyə qədər teatra maraq, xüsusilə gənclərin marağı fərqli olub. Etiraf edək ki, ötən əsrin sonlarına qədər texnologiyaların geniş yayılmadığı bir vaxtda teatra maraq daha çox idi. Amma sonradan müasir texnologiyalar gənclərimizin diqqətini özünə yönətməyə bacarsa da, teatrlarda özünü tapan, müxtəlif tamaşaları həvəslə izləyən gənclərimiz də az deyil. Elə bizim də bugün qonağı olduğumuz Əli Əmirlinin qələmindən çıxmış və Akademik Milli Dram Teatrının direktoru və həm də baş rejissoru Azərpaşa Neymətovun rəhbərliyi ilə ərsəyə gətirilən Şah Qacar tamaşasının izləyiciləri arasında gənclərin üstünlüyü bunun sübutudur. Pis deyil, gəlirlər, tamaşalara gəlirlər. Həmişə biz baş əyməyə çıxanda görür ki, zalın hərdəsə bir 50-60% gənclərdir. Bu da bizi əlbəttə ki, sevindirir. Aslına İran taxtına bizim hüququmuz ondan daha çoxdur. Çox sevinirəm ki, Mədəniyyət və İncəsənət Universitetinin tələbələri dərsdən çıxanda, yəni başqa bir işlə məşğul deyirlər, gəlirlər, tamaşalarımıza baxırlar, fikir bildirirlər, eləcə də başqa universitetlərin tələbələri. Texnologiyaların qloballaşdığı bir dövrdə tamaşaların aldığı yer qane edici olsa da, bir çox gənclər bu haqda düşünmürlər, hətta tamamilə xəbərsizdirlər. Halbuki teatr həm bilgiləndirir, həm də inkişaf etdirir. Bunu isə zalda əyləşən tamaşaçılar daha yaxşı dərk edir. Tamaşa haqqında təəssüratlarım çox gözəldir. Bütün maqiləri asudə vaxtlarında bu tamaşaya baxmağa dəvət edirəm. Və əmin ola bilərsiniz ki, bu vaxtınız çox səmərəli keçəcək. Sayın bilmirəm, amma xeylən baxmışam. Həmişə də zövq alıram tamaşaya baxmaqdan. Ən azından ona görə zövq alıram ki, uşaqlıqdan bizə qəddarcasına tanıdılan Şah Qacarı bu dəfə sevmək olur. İranı xaraba qoymamış, qoşun yığdım, qılıncımı işə saldım. Ona görə ki, Şah Qacarın faciəsini görürük və bu tamaşada görürük ki, o türkü sevir, görürük ki, o bizi sevir. Hə, maqlar, biz bir daha boş vaxtınızı daha səmərəli keçirmək üçün sizə daha bir yol göstərdik. Amma Şah Qacarı sizə tam göstərmədik. Onun üçün siz özünüz teatrı üst tutun və bir-birindən maraqlı və düşündürücü tamaşaları izləyin. Həm mariflənin, həm də istirahat edin. Hələlik. Müasir gənclərimizin müşahidə qabiliyyəti böyükdür və onlar nəinki başqalarına baxıb örnək götürür, həm də məşğul olduqları peşəni aktuallaşdırıb, başqaları üçün də faydalı olmağa cəhd edirlər. Bu da çox gözəl bir haldır və növbəti qonağımla sırf bu haqda danışacağıq. Buyurun. Xoş gəlmişsiniz Cəmilə. Cəmilə gənc dizaynerlərin kommunikasiya həftəsi layihəsinin rəhbəridir. Və mən bilmək istərdim ki, mövzu maraqlıdır, gənc dizaynerlərdən bəhs edir. Cəmilə özü gənc dizaynerdir mi? Bəli, öncəliklə dəvət üçün təşəkkür edirəm. Abdullayev və Cəmilə, Azərbaycan Dövlət İqtisad Universitetinin 4-cü kurs tələbəsi dizayn ixtisasında təhsil alırım. Bildiyimiz kimi, Azərbaycanda ümumiyyətlə dizaynerlik sahəsində həvəs böyükdür. Və ümumiyyətlə bu sahəni daha da genişləndirmək üçün, bu ixtisasda təhsil alan tələbələrin ixtisasının daha təkmilləşdirilməsi üçün belə bir layihə həyata keçirməyə qərar verdim. Və çox uğurla davam edir hal-hazırda. İndi deyərdim ki, hər evdən əvvəllər bir həkim, bir müəllim çıxırdısa, indi bir dizayner də çıxır. Hər kəsin buna həvəsi var. Elə öz geyimlərindən başlayır insanlar. Nəsə dəyişiklik eləyirlər, nəyisə çıxardırlar, nəyisə əlavə eləyirlər. Evlərini dizayn edirlər. Biz isə buna qeyri-profesional yox, profesional cəhətdən yanaşırıq və bu işin təhsilini alırıq.
Nə gözəl. Hansı gənc gəlməlidir dizaynerlığa? Necə hiss eləməlidir ki, o insan həqiqətən də dizayner olmaz? Aha, mən deyərdim dizaynerlik necə ki, həkimlikdə əzəldən hiss eləyirsən ki, sən bu işi bacararsan, dizaynerlikdə də elədir. Hiss eləməlisən onu, gözünün qabağına gətirməlisən. Yəni incə insan necə deyərdim, düşünmə qabiliyyəti zəngin olan insan məncə dizaynerliyə addım atmalıdır. Qabiliyyətli insan, nəsə innovasiya eləyə bilən insan dizayner olmalıdır. Razıyam sizlə. Eyni zamanda layihədən biraz detallı danışaq. Layihənin müddəti nə qədərdir? Və ki, auditoriyası kimdir? Eyni zamanda tədris eləyən ekspertlər kimlərdir? Mən düşündüm ki, mənim kimi dizayn ixtisasında təhsil alan yüzlərlə, minlərlə tələbə var və bunların bilik və qabiliyyətlərini daha da təkmilləşdirmək üçün, onların praktik cəhətdən zəngin eləmək üçün öz işinin peşəkarı ekspertlərlə, ustadlarla onların görüşünü təşkil eləyək. Layihəmizin adı Gənc Dizaynerlərin Kommunikasiya Həftəsidir. 3 gün davam elədi və hal-hazırda da davam edəcək. Yəni, çox marağa səbəb oldu, ajotaja səbəb oldu, necə deyərdim. Biz qərar verdik ki, bunu davam elətdirək. İlk gün bildiyimiz kimi dizaynında fərqli qolları var. İlk gün qrafik dizayna önəm verdik və ölkə üzrə tanınmış qrafik dizaynerləri dəvət elədik. Bunlar bir çox şirkətlərdə işləyən professional dizaynerlərdir. İkinci gün isə tanınmış modelyerimiz, həm rəssam, parfümer Fəxriyə Xələfova qonağımız olmuşdu. Onunla gənc dizaynerlərlə görüşü təşkil olmuşdu. Həqiqətən çox marağa səbəb oldu. Hətta deyərdim, zalda yer yox idi, ayaq üstə dayanmışdılar. O qədər maraq səbəb olmuşdu. Üçüncü günü isə məhz kommunikasiyasını ayırdıq layihənin. Layihədə iştirak eləyə bilməyən bəzi tələbələr var idi. Onlar üçün sosial şəbəkələrdə qruplar açdıq, səhifələr yaratdıq ki, həmin dizaynerləri də həmin qrupa əlavə elədik. Onlar üçün lazım olan məlumatları bölüşsünlər və yaxud da layihədə iştirak eləyən tələbələrlə əlaqə qursunlar. Və beləliklə layihənin auditoriyasını da genişləndirmiş olduq. Bəli, eynən genişləndirmiş olduq. Bizə təklif gəldi ki, davam eləyək. Biz də davam eləyəcəyik. Daha necə deyim, rəssamlarla, modelyerlərlə, bəlkə yəni ilərlədik, onların ofislərinə getdik. Yəni praktiki cəhətdən də zənginləşdirməyə çalışacağıq davamında. Aha, nə gözəl. Təklif gəldi demişkən, bəs layihənin dəstəkçisi kimdir? Layihənin dəstəkçisi Azərbaycan Respublikası Prezident yanında Gənclər Fondunun qrant layihəsindən qalib gəlib və Azərbaycan Dövlət İqtisad Universitetinin dəstəyi ilə həyata keçirilib. Tələbə Gənclər Təşkilatında böyük rolu var. Bizə təşkilatçılıqda çox kömək eləmişdilər. Çox gözəldir ki, standart mövzuları eşidirik. Təbii ki, onların faydası danılmazdır, amma bu mövzunun da gətirilməsi çox maraqlıdır. Və eyni zamanda siz qeyd eləmişsiniz ki, bu sahədə gənclər arasında əlaqənin zəifliyindən şikayət eləmişsiniz. Biraz təcrübəni bölüşməkdə, laqeydlikdən bəhs eləmişsiniz. Nə deyə bilərsiniz, bu sahə gənclər arasında necə yayılır hal-hazırda? Çox yaxşı əl qabiliyyətində olan hal-hazırda tələbələr var, aşağı kurslar olsun. Bəzi bariyerlər var, bəlkə də çatırlar və necə deyim, ruhdan düşürlər, davam eləmək istəmirlər. Öz əl işlərini çıxartmağa, sfera, ümumiyyətlə, respublikada tanıtmağa, respublikadan kənardan tanıtmağa. Biz onlara əsasən bu işdə kömək eləmək istəyirik ki, onlarla əlaqə, kommunikasiyanı təşkil eləyirik ki, onlar öz işlərini yaya bilsinlər. Məsəl üçün, beynəlxalq layihələrə göndəririk. Bu yaxınlarda dizayn kafedrası Türkiyədəki sərgilər, özümüz də sərgilər təşkil edirik. Məsəl üçün, kreativ şeylər eləyirik. Novruz bayramında xonça yarışması eləmişdi dizaynerlər arasında. Maraqlı xonçalar yarışırdı və ən kreativi qalib oldu və pul mükafatı ilə qalib oldu. Özünü inkişaf etdirmək və layihələrə qatılmaqdan bəhs elədi. Siz necə inkişaf elətdirirsiniz özünüzü? Bir dizaynerlərə nə deyə bilərsiniz? Hara qatılsınlar, hara müraciət eləsinlər? Mən deyərdim, insana ən böyük sərmayə özünə qoyduğu sərmayədir. Mən şəxsən istəyir sosial şəbəkələr olsun, istəyir özüm maraqlanıram, hansı təlimlər olur, konferanslar olur, çalışıram maksimum dərəcədə iştirak edeyim, kitablar oxuyuram bu barədə, internetdə araşdırma eləyirəm və gənc dizaynerlərə də bunu məsləhət görürəm. Yəni, özünə sərmayə qoyandan sonra digərlərinə də kömək eləyə bilirsən. Razıyam. Bəs layihənin hədəf qrupu sırf bu sahənin təhsilini alan gənclər idimi, yoxsa buna marağı olan gənclər də qatmışdıq? Əslində, hədəf qrupumuz gənc dizaynerlər idi, yəni dizayn ixtisasında təhsil alanlar. Amma gördük ki, universitetdən ümumiyyətlə tələbat var. Başqa ixtisaslarda, iqtisadiyyatda təhsil alanlar, maliyyədə təhsil alanlar, əl qabiliyyəti olan tələbələrin hamısı maraq göstərdi. Onların özləri də gəlib iştirak edirdilər. Yəni,
artıq hədəf kütləmiz dizaynerlərdən çıxdı və bütün universitetə yayıldı. Auditoriya neçə nəfərdən ibarət idi? Haradasa 100-dən artıq idi, 3 gün davam elədi bu. Nə gözəl, bəs gələcəkdə müraciət eləmək istəyənlər necə əlaqə qurmalıdırlar sizlə? Biz hal-hazırda İqtisad Universitetində davam elətdiririk bu layihəni, amma çox istəyərik başqa universitetlərdən də təkliflər gəlsə, tələbə gənclər təşkilatlarından təkliflər gəlsə, başqa universitetlərdə də eləyə bilərik bu layihəni. Yəni dizaynerlərlə biz əlaqə quraq, biz sizə gətirək və yararlı olsun onlar sizə. Mən də tam olaraq bunu istəyərdim, çünki bilirəm ki, ekran önündə oturanlar da bunu səbirsizlə gözləyərlər. Mövzudur, yeni bir mövzudur, genişləndirmək lazımdır bu layihəni və mən sizə uğurlar arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Dəvətiniz üçün minnətdaram. Ümidvaram ki, yeni bir hədəf qrupu yaratmış olarıq, yeni, necə deyim, gənc beyinlərə təsir eləmiş olarıq. Onlar özlərində ruh yüksəkliyi hiss eləyərlər və işlərinə daha böyük əzmlə sarılarlar. Ümid edirəm və sizi də gənc dizayner kimi, uğurlu gənc dizayner kimi görməyi arz edirəm. Çox təşəkkür edirəm, minnətdarım. Sağ ol. Sağ ol. Çox maraqlı gənclərlə başladıq, elə də davam eləyəcəyik. Çox kiçik bir sujet qədər fasiləmiz var. Salam, hər vaxtınız xeyir olsun gənclər. Artıq neçə ildir ki, biz ölkəmizdə və ölkə hüdudlarından kənarda yaşayan uğurlu karyera qurmuş Azərbaycanlı gənclərlə sizi tanış edirik. Bugünkü həm söhbətimdə məhz elə gənclərdən biri Fərid olacaq. Fərid artıq neçə ildir ki, Çində yaşayır və onu stüdyamızda görmək istəsək də o çamadan əhval arasında, yəni yol üstündə olduğuna görə stüdyamıza gələ bilmədi və biz ona qonaq gəldik. Fərid kimdir, neçədir? Yəqin ki, sizə də artıq maraqlıdır. Elə bu suallarla da onunla söhbətimə başlamaq istəyərdim. Salam Fərid, xoş gördük səni doğma Bakımızda. Necəsən? Çox sağ ol Əli, yaxşıyam. Çox sağ ol ki, dəvət etdiniz. Adım Fəriddir dediyin kimi. Bakı şəhərindən adam olmuşam. 189 nömrəli məktəb bitirmişəm. Sonra Qərb Universitetinə daxil oldum. Oranı da bitirdim. Filologiya tərcüməçi fakültəsi. Ondan sonra da birbaşa Çinə getdim. İndi Çinin Pekin şəhərində yaşayıram. Orada dil kurslarına yazıldım. Bir il Çin dilini öyrəndim, nailiyyət qazandım. Sonra həmin il işə düzəldim. Dünyaca məşhur olan Microsoft şirkətinə. Orada da ki, biz müxtəlif Microsoft şirkətinə aid olan proyektləri biz idarə edirik. Hansı vəzifələrdə çalışmışsan Fərid? Baş menedjer vəzifəsində işləyirəm, artıq 8 ildir. Bu yaxınlarda bildiyimə görə baş ofisə təyinat almışdın, yəni Microsoft-un Pekində yerləşən baş ofisində. Orada hansı vəzifəni icra edirdin? Orada biz bir proyekt var, QA deyirlər ona. Məsəl üçün, dünyada nə cür, məsəl üçün, milyonlarca kompüter var hər evdə, düzdür. Onlar məsəl üçün nəsə bir problem çıxanda biz o statistikanı alırıq. Sonra baxırıq, məsəl üçün, nəyi düzəltmək lazımdır, nəyi düzəltmək lazımdır və bu statistika üzrə biz Amerikaya o reportları göndəririk. Onlar sonra baxır, görür, nəyi, harada düzəltmək lazımdır. Lap yaxşı. Fərid, mən bilirəm ki, sənin başqa özəlliklərin də var. Sən idmanın Aikido ilə məşğul olmuşsan orada və bundan əlavə də musiqi ilə də mütəmadən məşğulsan hal-hazırda da. O konsertlər verirsiniz orada, bu haqda istəyərdim danış. Əvvəl idmandan, sonra musiqidən. İdmanda mən şərq döyüş növlərini çox xoşlayıram. Əsasən də kung fu, bir də aikido. Aikidoda qaradan qazanmışam. Amma davam etdirə bilmədim, çünki mənim həyatıma musiqi daxil olub. Və orada zərb alətlərini öyrənirəm. Artıq 5 ildə mən müxtəlif qruppalarda çalışıram. Biri blues janrındadır, o ürəyimə yatır, ona görə mən orada çalışıram. İkincisi kommersiya məqsədi ilə bu pop musiqisidir, disco musiqisidir, müxtəlif şəxsi kampaniyalar üçün bir çıxışlar edirik. Üçüncüsü də ki, tanımış olmaq üçündür. O funk rock üslubunda bir qruppadır, müxtəlif çıxışlarımız olur. Məsləhətlidir gənclərə verərdim, necə uğur qazanmağın yolunu? Elə bəqlər vurğuladım ki, əsas tənbəl olmaq lazımdır. Bir də ki, oxumaq lazımdır. Mən demirəm ki, get bütün günü kitab oxu, ya da nəsə dərs elə. Yox, nəyəsə marağın olmalıdır. Misal üçün, mən
dil öyrənməyi xoşlayıram, ya da ki, musiqi. Və mən o sənətdə istəyirəm ki, mən nömrə bir olum. Və mənə elə gəlir ki, hərə öz istəyini seçsə və o sahədə nömrə bir olsa, Azərbaycan, yəni Azərbaycan gəncliyi daha da inkişaf eləyər və uğurlu olar. Uğurlar arzu edirəm Fərid sənə, gələcək işlərində inşallah səsin daha yüksəklərdən gələr. Son olaraq nəsə demək istəyirsənsə buyur. Nə demək, Azərbaycan gözəldir, Azərbaycan inkişaf eləyir və mən yenə də deyirəm, tənbəl olmaq lazımdır, arzun varsa o arzu tərəfə get. Çox sağ ol, təşəkkürlər Fərid. Təxəyyülü nə qədər geniş olsa, o bir o qədər yaradıcı olur. Elə indi də geniş təxəyyülə malik gəncləri tanıyacaq. Buyurun gənclər. Arzular haqqında hekayələr adlı maraqlı bir layihə və bir-birinə yaradıcı gənclər. Xoş gəlmişsiniz Magin studiyasına. Mən bilmək istərdim, maraqlı bir ad qoymuşsunuz layihəyə. Nə deməkdir bu ad və haradan gəldi ideya? Arzular haqqında hekayələr layihəsi 20 yaşdan yuxarı gənclərin düzgün ixtisas seçməmələri nəticəsində itirilmiş arzularından bəhs eləyir. Layihəmizdə başlıca məqsəd istedadlı gənclərin müstəqil ixtisas seçimini təbliğ edərək gələcəkdə ixtisaslı kadrların yetişdirilməsi və cəmiyyətimizdə ixtisaslı kadrların formalaşmasında maarifləndirici işlər görməkdən ibarətdir. İstedadlı gənclər dedikdə incəsənətin hər hansı bir sahəsində xüsusi istedada, potensiala malik gənclər nəzərdə tutulmuşdur. Hansı ki, həmin gənclər ixtisas seçim mərhələsində valideynlər tərəfindən təzyiqə məruz qalmışlar. Özlərinə inamsızlıq yaranır həmin gənclərdə və həmin səhv istiqamətlənmiş gənclər gələcəkdə qeyri-peşəkar bir kadr kimi yetişirlər. Bu isə Azərbaycanda müvafiq qurumlarda kadr çatışmazlığına nəticələnir. Bəli. Biz də bu üzərindən bu layihəni hazırladıq. Nə gözəl, çox da gözəl eləmişsiniz əslində. Və mən istərdim bilim ki, siz niyə görə məhz incəsənət sferasına müraciət eləmişsiniz? İstedadlı gənc bir çox sferadadır. Kim cavab verər? İlk öncə onu bildirmək istəyirəm ki, proqramın birinci seminarında komandalar formalaşır və komandalar formalaşandan sonra başlıca bir məqsəd ortaya qoyulur. Bizim də başlıca məqsədimiz bu idi ki, cəmiyyətimizin inkişafına dəstək olaq və bu sosial yönümlü sahədə bir layihə həyata keçirək. Təbii ki, bu fikir mübadiləsi apardıq və komanda formalaşandan sonra layihələr, hansı layihələr həyata keçirə bilərik, hansı sahə üzrə bu layihəni keçirə bilərik, bu barədə fikirlər çatdırdı bir-birimizə. Fikirləşdik ki, hekayələrini incəsənət vasitəsindən insanlara çatdırmaq daha fikrimizə daha doğğun ola bilərdi. Çünki insanlar incəsənət rəsm əsərlərinə baxdıqda bu rəsm əsərlərinin hardan qaynaqlandığını bilmək istəyirlər. Və bu qaynaqlanan başlıca səbəb isə hekayələr idi. O hekayələr ki, biz iştirakçılardan formalaşdırmışıq və iştirakçıların öz həyatının hekayələrini yazmışıq və bu hekayələri bir növ rəsm üzərinə köçürmüşük. Bəs müddət demişkən, hansı tarixlərə əhatə eləyirdi layihə və layihənin gedişatı haqqında məlumat verərdiniz? Layihənin icrasına sentyabrın 5-dən başlanıldı və qərar aldıq ki, layihənin vacibliyini, yəni problemi ortalığa qoymaq üçün statistika tərtib eləyək. 3 gün müddətində həmin sorğu hazırladıq və həmin sorğu sosial şəbəkələrdə paylaşıldı 3 gün müddətində. Həmin sorğuda 600-dən çox şəxs iştirak elədi. Nəyə müəyyən etmək istəyirdiniz bu sorğu? Biz istəyirdik ki, yəni, belə deyək də, ixtisas seçimini yəni, ortalığa qoymaq istəyirdik ki, bildiriz ki, yəni, bugün Azərbaycanda gənclər valideynlərinin, cəmiyyətin təsiri nəticəsində istəmədikləri ixtisas üzrə yəni, təhsil alırlar və biz bunu ortalığa qoymaq istəyirdik. Belə bir nəticə ortaya çıxdı ki, yəni iştirak edilən və yəni işlədiyini qeyd edən şəxslərin əksəriyyəti qeyri-ixtisas üzrə yəni çalışdıqlarını qeyd eləmişdilər. Orada yəni müxtəlif yəni qeydlər var idi ki, yəni bu valideynlərinin, cəmiyyətin və yaxud da ki bəziləri var idi ki, məsəl üçün qeyd eləyirdi ki,
yüksək bal topladım və qərar aldım ki, bu balla başqa bir fakültətə oxusam daha belə deyək də mənim üçün yaxşı olar, amma halbuki yəni ki, o fakültəni istəmirdi və peşmançılıqlarını belə deyək də qeyd eləmişdilər. Bu layihə çərçivəsində Zəhfər Əliyevadan liseydə görüşümüz oldu. Həmin görüş ərəfəsində biz gənclərin fikirlərini aldıq, onlar hansı ixtisasda oxumaq istədiklərini soruşduq. Və həmin seçimin özlərinin yəni edib-etmədiyini soruşduq. Belə deyim də, əksər yəni şagirdlər qeyd elədilər ki, onlar valideynlərinin istəyi ilə yəni ixtisas seçəcəklər. Demək olar ki, əksəriyyətinin arzuları tam fərqli idi. Hətta bir şagird qeyd elədi ki, mən özüm yəni aktyor olmaq istəyirəm, amma yəni valideynlərimin istəyini reallaşdıracağam, amma gələcəkdə yəni mütləq aktyor olacağam. Yəni belə bir gənclər də vardı ki, bu da bizi sevindirir ki, sözsüz ki, yəni onlar öz arzularının arxasınca getmək istəyirlər. Düşünürük ki, yəni, bu şəkildə ona cəmiyyətə daha yararlı ola bilərlər. Təbii ki, mütləq ki belədir. Siz mentorsuz layihənin. Nə deməkdir layihənin mentor olmaq? Bu haqda məlumat verərdiniz və bir mentor gözü ilə layihə necə baş tutdu? Ümumiyyətlə çox istedadlı gənclərdir. Çox perspektivli və çox dərin düşüncəli həqiqətən gənclərdir. Bunu onların işi və onların ideyası demək olar ki, buna fakt göstərir. Sadəcə insanın eşitməkdənsə görüb və kimdənsə dinləmə daha da yaxın prosesdir, daha da rahat prosesdir. Bunun üçün uşaqlar incəsənətə üst tutdular və onlar şəkil formasında problemi göstərmək istədilər. Xarici ölkələrdə ixtisasın püxtələşməsi, gələcəkdə abituriyentin düzgün ixtisasa yönəlməsi üzərində psixoloji testlər verilir. Ancaq Azərbaycanda təəssüf olsun ki, biraz bu buna problem... Buna heç vaxt da yoxdur. Buna heç vaxt da yoxdur. Abituriyent hazırlaşır, buna vaxt yoxdur. Ancaq 9-cu sinifdən o artıq bir ixtisası seçir. Balına görə, adına görə. Ancaq bitirəndən sonra görür ki, bu iş heç gözləntili kimi deyil. Bunun yəni istədiyi bir şey deyil. Bu onun keyfiyyətli kadr olmamasından xəbər verir. Ona görə də bizim dostlarımız çox aktual bir mövzuya toxunublar. Bunun məktəblərdə 9-cu siniflərə bir coaching vasitəsilə, bir təlim vasitəsilə keçməsini çox arzu edirdim Azərbaycanda. Bu layihənin bir davamlısı olaraq keçirilməsi ki, tələbələrə, abituriyentlərə deməli ixtisas və ixtisasın başlıcası metodları və ixtisasın sonrakı işləri nədən ibarətdir? Mən bilmək istəyirəm ki, siz bu hekayələri istedadlı gənclərdən topladığınızı söyləyirsiniz. Kriteriya nə idi sizin üçün iştirakçıları seçərkən? Leyla Babayeva layihə icraçılarından biriyəm. Buyurun. İxtisasca dizayneram. Təklif olaraq biz bildirmişdik ki, istedadlı gənclər olsun. Çünki onlar biraz fərqliliyi ilə seçilirlər. Və hər kəs, hər bir ailə istedadı düzgün yanaşmır. Əgər istedadlısansa, sən onsuz seçilirsən. Və belə bir kriteriya qoyduq ki, hər kəs öz hekayəsini yazsın bizə qısa formatda. Və orada hansı istedadları olduğu haqqda punktlar var idi ki, sizin məsələn yazıçılıq istedadınız mı var, şeir yazmaq mı, rəsim çəkmək və ya ola bilər ki, sizin sadəcə gözəl diksiyanız var. Bunlar hamısını biz orada qeyd eləmişdik. Haradasa 30 müraciətimiz oldu və müraciətlərdən 15 nəfər seçildi. Nə gözəl. Və seçilmiş insanlarla bizdə görüş təyin olundu və ən maraqlısı bu idi ki, interview prosesləri. Bəs ən maraqlı hekayə yadda qalan sizin üçün? İş yoldaşımın hekayəsi idi. Onun kəkələmə problemi var idi və buna görə böyük məhdudiyyətlər yaşamışdı. Ailəsində olan problemlər və ətraf mühit ona daima təzyiq göstərirdi ki, sən iki kəlməni qoşub danışa bilmirsən, sən necə işləyəcəksən və s. kimi. O hekayəni bizə danışdı, biz onu qələmə aldıq, Nisə xanım edit elədi onu və redaktə etdi. Hekayənin insanlara çox təsiri oldu, çünki həmin hekayədən sonra başqa müraciət oldu ki, həmin insanın bir tərəfi iflicdir. O da çox istedadlı bir gəncdir və fikirləşirik ki, o da kariyerasında böyük inkişaf əldə eləyəcək öz istədiyi sahə üzrə. Mən bilirəm ki, siz həmçinin iki dənə rəsim əsərinin müəllifisiniz, hansı ki, hekayələri rəsmə köçürmüşsünüz bu layihə vasitəsilə. Ən
işarələdiyiniz, hansı ki mən bu rəsimdə, bu hekayədə bu punktları qeyd eləməliyəm. Bu punktlar nə idi? Necə idi? Rahat idimi sizə hekayələri rəsmə çöndərmək? Əslində mən rəssamlarla daha çox işləyirdim. Çünki ideyanı onlarda formalaşdırmaq, hansı nöqtələrə toxunmaq lazımdır, bunları müzakirə eləyirdi. Bəzən olurdu ki, saatlarca eskiz etməli olurduq ki, bilək ki, hansı hekayə hansı şəkil uyğundur. Mən öz şəklimdə bir bəy çəkmişəm kostyumda və onun başının yerində güllər və güllərə silah sıxır. Həmin silahdan güllə deyil də su çıxır. Mən orada onu bildirmək istəyirdim ki, onun içi necə gözəldir, necə kreativ ideyalarla doludur. Və insanlar onun gözəlliyini silahla güllələnməsini deyil də daha çox bəsləməsini istəyirlər. Aydın da, çox da gözəl izah eləmişsiniz, mən də çox bəyəndim. Mən istərdim, bilim ki, gələcəkdə bu layihəyə müraciət eləmək istəyən gənclər olsa, davamlılıq haqqında düşünmüşsünüzmü, davam etdirmək haqqında? Yəni, hal-hazırda fikirləşir ki, hansı ki hekayələr vardı biz toplamışdıq, həmin hekayələri və rəsim əsərlərini bir kitabça halına gətirək və digər məktəblərdə də görüşlər keçirək, gənclərin ixtisas seçiminə bağlı onlara bir növ köməklik göstərək, onların öz fikirlərini ortalığa qoymaq istiqamətində onlara motivasiya edək və qərar almışıq ki, yəni həmin kitabçalarda həmin məktəbləri paylayaq ki, onlar bir növ hekayəsi yazılan gənclərin belə deyək də arzularını oxuyub və yəni motivasiya olsunlar. Digər bir belə deyək də fikrimiz var ki, həmin hekayələri bir film halına gətirmək, qısa metajlı bir film halına gətirmək. Yəni bunu düşünürük. Çox gözəl. Mən sizə uğurlar arzulayıram əziz gənclər. Çox sağ olun ki, gəldiniz. Və dostlar, məncə ixtisas seçimi yalnız nə olmaq istədiyini bilməklə deyil, eyni zamanda cəsarətli olmaqla bağlıdır. Eyni zamanda düzgün qərar verməklə bağlıdır. Qərarların sənlə bağlı olduğu, sənin həyatı və həll elədiyini dərk eləməklə bağlıdır və bu işdə bütün Azərbaycan gənclərinə uğurlar arzulayıram ki, gələcəkdə siz dediyiniz keyfiyyətli kadrlarla daha güclü Azərbaycan üçün çalışaq. Çox sağ olun. Onu dünyanın bütün gözəl ifadələri ilə vəsf etmək olar. Amma heç bir söz onun dəyərini olduğu kimi ifadə edə bilməz. Vətənini canından çox sevənləri xatırlayaq. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Könlü vətəndən ayrılmayan, vətənin övladım deyib bağrına bastığı şəhidlər əbədi cənnəti qazanırlar. Onları nə insanlar, nə də tarix unutmur. Aznaurov İskəndər Söhrəboğlu 16 avqust 1956-cı ildə Özbəkistan Respublikasının Buxara vilayətində dünyaya gəlib. Orta təhsilini də orada alıb. Ukraynanın Çerkask şəhərində hərbi xidmət keçib. Daha sonra Daşkənd İrrigasiya İnstitutuna ali təhsil alıb. 1990-cı ildə isə ailəsi ilə birlikdə Azərbaycana köçüb. Erməni işğalçılarının torpağımıza hücumu İskəndərin də qəlbini qəzəb və intiqam alovuna bürüyür. O, milli ordu sıralarına yazılır. Çox keçmir ki, artilleriya üzrə komandir müavini təyin edilir. Baş leytinant kimi daim şücaət göstərir. Döyüşlərin birində o, düşmənin 4 topunu sıradan çıxarır. Silah sursa dambarını məhv edir. 1993-cü ilin 18 aprelində qəhrəmanlıqla irəli atıldığı döyüş isə onun həyatının son günü olur. Yağı gülləsinə tuş gələn qəhrəman vətən oğlu dünyasını dəyişir. Azərbaycan Respublikası Prezidentinin 15 yanvar 1995-ci il tarixli 262 saylı fərmanı ilə baş leytinant Aznaurov İskəndər Söhrəboğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı alıb. Bugünə olan missiyasını bitirdi gənclər. Bizim missiyamız isə bitmir, bu haqda da danışarıq, amma növbəti maqlarda bugünlük bu qədər. Sonda geyimimə görə Lady Charm mağazalar şəbəkəsinə, saç düzümümə görə isə MM Studio-ya təşəkkür edirəm. Hələlik!